dostlar, yaxınlar, əzizlər, məni və mənim ailəmi sevib bura təşrif buyuran bütün qonaqlar, hamınızı xoş gördük, xoş gəlmişsiniz. Bir özünüz alqışlayın, gözə nəzərə gəlməyəsiniz. Çox təşəkkür edirəm ki, mənim bu gözəl günümdə, bu gözəl günümdə, bu xoş günümdə məni tək buraxmadınız, təşrif buyurdunuz, həmişə siz gələsiniz, şad etdiniz məni və mənim ailə üzvlərimi. Bütün subaylar üçün olsun, balalar üçün olsun, hamının evində toy busat olsun. Bir daha deyirəm, Allah mübarək eləsin, həyəcanım çoxdur, baxmayaraq ki, illərdir toylar idarə edirəm, amma öz uşağımın toyda çox həyəcanlıyam. Bir daha Allah mübarək eləsin, Allah xoşbəxt eləsin, bütün balaları bizimkilər də olan içində. Buyurun. Hamınız xoş gəlmişsiniz.